Zaur yəqin ki, olanları sən də izləyirsən. Anasını yaxın buraxmaq istəmir. Heç cürə, Cəmilə, gördün. Gördüm ki, bu qız çox kobud davranır öz anası ilə. Yəni, yaxşı bir... Bilsən, mən şoktayım, bilmirəm nə deyimi. Qız... Həm də qızın vəziyyətinə baxın, gör nə vəziyyətdədir. Ayaq, yəni, ayaq yalın vəziyyətdir. Bilinir ki, səfillik çəkir, küçələrdə qalıbdır. Amma anasının yanına getmək istəmir, şok içindəyim. Bu xanım xəstədir, o xəstədir. Psixoloji dispanserdə qeydiyyatdadır. Psixoloji problemləri var. Bunu anası da təsdiqləyər yəqin ki, mikrofonu götürün Sevinç xanım. Çağızı var, çağızı var. Amma Sevinç xanım, nə qədər də problemli olsa da, mikrofona problemli olsa da, düz deyirsiniz ki, mən xanım. Onu demirəm, Allah onu şəfa versin. Ömrümün saniyəsi var, ha. Mən onu atmaram, atmayacağım da. Bəs nəyə görə öz anasını istəmir bu qız belə itəliyir? Nəyə görə? Nə qədər əsəbləri gərgin olsa da bir övlad anasını nə üçün istəməsin ki? O qədər övladlar var ki... Bir şey maraqlıdır. Əgər onun əsəbi yerində deyilsə, anaya küsməyir. Bəli, əgər əsəbləri yerində deyilsə, psixoloji sorunlar var, problemlər var. Fikirləri var. Mən istəyirəm. Ananı nəyə görə itəliyir, istəmir? O uşağın şəkili efirə verilir də, görürsünüz, birinci şəkil verilir də. O baxılmayan uşaq o şəkildə olmur. Bir də elə onu dindirək görək. Onun şəkilini verilir deyə filə. Ama çox pis vəziyyətdədir. Bir dəqiqə çox xahiş eləyirəm. Mən istəyirəm özü danışsın. Niyə istəmirəm evdə məni bağlayır, döyürdü məni evdə. Yox, yox. İşgəncə verirdi sənə. Neyin yerdə? Xəstədir uşaq. Yalan deyirəm, mənim heç xəstəliyim yoxdur. Sakit ol, tam rahat ol. Neçə vaxtı, hara var? Yox, yox, öz başına görürdən. Mən yoldaşımla qaldırım. Kimin var? Yoldaşımla qaldırım. Sən ailə qurmuşsan? Həyat yoldaşından söhbət gedir də, mən belə başa düşdüm. Ailə qurmuşsan artıq? Rəsmi qaydada ailə qurmuşsan? Xeyr, pasportum olmadığı üçün, yəni hələ yox. Haradadır ki pasportun? Yox, itirmişim. Evdə oturmuşdum, çörək yiyirdim, güzə mən sürüyə-sürüyə gətirdilər. Heç kim səni sürüyə-sürüyə buraya gətirə bilməz. Bu dəqiqə gedər, sən evə gedəcək, sən bilirsin. Sevinç xanım, hələ bu gördüyünüz sizi aldatmasın. Bəli, aldatmıyorum. Bayaq siz bir ifadə işlətdiniz. Bəli, aldatmıyorum. Ki ona heç kəs toxuna bilməz. Bu hamilədir. Allahım, hamilədir. 3 aylıq hamilədir. Ötən ildən yox olan, bax, sizin qızınız artıq hamilədir. Ay, bacı, o dünən çıxıb evdə. Dünən çıxıb, 3 aydır burada çıxıb. Yox, yox, yox. Sən 3 aydır burada axtarışdasın. 3 aylıq deyə olmuşam. Noabir ayından bu adam çıxıb evdən, noabir ayı. Özün təsdiqləyirsən. Noabir, dekabr yanvar, 3 aydır da. Ay, anam, 3 aydır da. Noabir, dekabr yanvar, 3 aydır. Yox, yox, nağıl danışmıyoruz burada. Burada bu nağıldır, bu nağıldır. Bu noabir 6-sı bizim yanımızdan yoxa çıxıb. Bunu o dəqiqə kimsə yolundan, evinə, qolundan tupara saparmayıb. Bu gedib indi şəhərdə. Sən deyilsin, mənim qızıma heç kəs toxunmayacaq. Hər şeyin nağıl oldu, bir siz dediyiniz real oldu. Gəlin onu işidək. Nə qədər də onu psixoloji problemli desəz də fikirlərini çox aydın şəkildə çatdırır bu xanım. Bədə xəstə edirəm bu insanı. Buyur. Xəstə edirəm, hamil olur. Özün görə nə deyil? Eşitmək istəyirəm səni, buyur can. Mən hamiləyəm, öz yoldaşımdan qaldırım. Öz yoldaşından hamiləsən. Yoldaşının adı nədir? Xəyal. Xəyal. Nədir adı? Xəyal. Harada tanış olmuşsunuz ondan? İran bazarında. Harada? Cəllabatda bazardı. Hansı ki, sən o zaman qaçıb getmişdin ananın yanından. Demək, əvvəldən sözləşmişdiniz. Bəli, telefondan danışırdık. Telefonla danışdınız və qərarlaşdırdınız ki, qaçacaqsan. Olmazdı mı ki, ananla məsləhətləşib, bunu daha sivil qaydada eləyəsiz, daha rahat çıxıb gedəsən? Evdə məni hörmət eləyirdi ki, heç. Neyin yerdi sənə? Evdə məni bağlayırdı, saçımdan tutub sürüyirdi, itin sözünü deyirdi mənə. Bəs indi sənin dalınca gəlməyinin məqsədi nədir o zaman? Bilmirəm. Nə istəyir səndən o zaman? Mən onu istəmirəm, mən öz yoldaşımla qaldırım. Sən anana geri dönmək istəmirsən? İstəmirəm. İndi harada yaşayır? İndi Zəkirə harada yaşayır? Eşidirik səni, Zaur. Zaur soruşur ki, hal-hazırda harada qalırsın? Eşidirsən, Zəkirə. Keçilədə qalırım yoldaşımla. Harada qalır? Keçilədə yoldaşımla qalırım. Keçilədə?
Seninle aile quran adamın valideynleriyle beraberse? Hayır, onlar rayında kalır. Getmişsin onlara? Hayır. Seni kabul edirlər onlar? Hala getmemiş idi onları. Hal hazırda o evde kimden yaşıyorsan, hayat yoldaşın ve bildiğin kadarıyla orada başka beyler de var. İki tane kardeşinden kalır. Həmin o Xəyal bəy dediğinin kardeşleridir. Bəli. Neçə kardeşdiler ki onlar? Üç kardeşdiler. Üç kardeş. Dəqiq kardeşleridir. Bəli. Doğma. Əkbər bəy. Əkbər bəy. Bu kızı o evde saklayan her üç oğlanın üçüne de cinayet məsuliyyəti düşməlidir. Bilirsiniz Zahar bəy. Bu kadar vicdanınız yoktur sizin. 6 aya yaxında oradan efirden bar bar bağırırıq ki, xalqın balası itibdir, gətirin. Psixoloji problemi var, ayıb olsun sizə. Bəli, bunun iki vəziyyətindən istifadə edib, köməksiz vəziyyətindən istifadə edib. O kızın danışığına, oturuşuna, duruşuna, hərəkətinə baxın da bir siz. Vicdanınız yoktur sizin. Utanmırsınız heç. Bu nə əxlaqdır? Üç kişi gətirmişsiniz evə, bir dənə qızı bədbəxtli salmışsınız ortaya. Bunun üzünə gözünə baxanda, danışığına, rəftarına baxanda görmürsünüz ki, o nə vəziyyətdədir? Ay vicdansızlar. Ayıb deyil sizdən ötürü. Sizin ananız, bacınız yoxdur evdə. İstifadə edirlər xanımdan. Bilirsiniz, xanımın rüsal durumunda da problemlər var. Öz də təsdiqləyir, anası təsdiqləyir ki, dispanserda qeydiyyatdadır. Belə bir xanımın nigaha bağlanması qeyri-mümkündür. Ailə qurması da qeyri-mümkündür. Əgər belə deyək ki, bu tibbi müayinədən keçsə, tibbi müayinədən keçdikdən sonra əgər onun göstəriciləri, yəni ailə qurmağa cəza versək, ailə qura bilər. Amma o ki qaldı, o üç nəfər kimdir, onların dairəsi müəyyən olunmalıdır. Bununla ünsiyyətdə kim olub, bunun ilk həyat yoldaşı kim olub, ər-arvad münasibə necə olublar, o araşdırılacaq. İnşallah aidiyyatı təşkilatlara müraciət olunacaq. Və Əkbər bəy, onu söyləyim ki, əməkdaşlarımız tam olaraq bu mövzunu araşdırıblar. Və orada söylədiyi ki, o bəyin həyat yoldaşı, dırnaq arası belə deyək, söylədiyi qardaşları, heç də qardaşları deyil, tam ayrı-ayrı insanlardır. Və bu xanımın psixoloji vəziyyətindən istifadə edib nələrsə etmək istəyirlər. Mən o qızı qınamıram. Sadəcə bu xanımı inandırıblar, Zaur. Günay, çünki bu xanımı aldatmaq çox asandır. Ay Günay, o qız hər dəfə bir əqlə düşə bilər, hər dəfə bir fikir söyləyə bilər. Onun bu sahədə psixoloqla biz maraqlansaq, onu psixoloqa göstərsək, onun IQ yaşı, bioloji yaşı çox aşağıdır. Sənətdə yaşı ola bilər ki, yazılsın neçə, amma bioloji çox aşağıdır. Lənkəran psixoloji dispanserində hal-hazırda qeydiyyatdadır bu xanım. Bəli, belə bir insanı neçə vaxtı ki, evində saxlayıb ondan fiziki, mənəvi istifadə edən adamların hamısı həbs olunmalıdır. Polis birbaşa bu işlə artıq məşğuldur və hal-hazırda da buradadılar, bu iş nəzarətdədir. Bizim əsas məqsədimiz o idi ki, Zəkirəni tapaq və nə yaxşı ki, bunu bacardıq bir komanda olaraq. Mənə elə gəlir ki, Zəkirənin bundan sonraki taleyi təkcə anası ilə bağlı yox, elə birbaşa bu Əkbər bəyin söylədiyi kimi aidiyyatı orqanlarda çox ciddi yanaşsınlar bu məsələyə və məşğul olsunlar bu işlə. Çox sağ olun. Tezliklə geri dönəsiniz, sağalasınız, həmişə ayaqda durasınız. Bu qədər yüzlərlə, millərlə insana kömək eləyirsiniz. Allah da sizin köməyinizdə dursun. Bir ananı, bir ailəni bu qədər sevindirdiniz. Allah sizə can sağlığı, uzun ömür versin. Sizi bizə çox görməsin. Məncə o həmin o şərəfsizlər kimlər ki var, onlar cəzalandırılmalıdır. Onun psixoloji durumu yerində deyil. Onun həndəvərinə heç kim gedə bilməz. Nə birinci, nə də axırıncı dəfə deyil. Yüzlərlə qızlarımız bədbaxt olunub. Belə vicdansızlar tərəfindən istifadə olunub. Bu xanımı o qədər inandırıblar ki, yəni çox saf bir xanımdır. Zaurun da söylədiyi kimi, IQ testi aparılsa, IQ yaşı da Günah xanım, Zəkiyə xanım o ünvanı göstərə bilir, gedib gələ bilir. Birbaşa mütəxəssislər məşğul olacaq bundan. O ünvanların hamısını yaxşı bilirik biz. O ünvanların hamısını bilirik. Təranə gözəl bilir. Təranə xanım da oradan gəlir. Hamısı, bütün ünvanlar artıq polisdədir. Bütün ünvanlar. Bəli. Elə polisə də təhvil veriləcəkdir. Bu Cəlilabad polisi, Daxili İşlər Nazirliyi, bütün əməkdaşlarını bu məsələ ilə bağlı aidiyyəti qurum ki var, hansılar ki Cəlilabad polisidir və Bakıda müəyyən əlaqələrimiz vardır bizim. Yazıqlar səhərdən axşama kimi çöllərdədirlər. Yəni bu insanlar neçə vaxtı baxırlar və görmürsünüz ki siz, hə, heç nə, əllərinə yem düşüb də, salam əleyküm.
Rahat bir insan, sakit bir insan bunlara qab yusun, yığsın, yığışdırsın, otursun orada, mənəvi fiziki bundan istifadə eləsin də. Zarifə, bir məlumat da var. Çox təəssüf ki, bu məlumatı mən hal-hazırda efirdən səsləndirməyim etik olmaz. Amma ki, sabahki verilişdə tam olaraq lazım olan məlumatlar tamaşaçılara və burada əyləşənlərə deyiləcək. Dediyim kimi, yalnız bir məsələni söyləyə bilərəm ki, polis birbaşa bu işlə məşğuldur və ünvanlar nəzarətdədir. Mən digər məsələləri aydınlaşdırmaq, açıqlamaq istəmirəm. Amma onu söyləyə bilərəm ki, biz Zəkirənin yanındayıq və əlimizdən gələn nə varsa etdik. Sevinç xanım, Sevinç xanım, mikrofonu götürün. Razısınız bizdən? Allahsını kömək olsun. Qoy yanına gətir. Gətir yanına, qoy yanında olsun. Gəlin, Sevinç xanım, siz yaxınlaşın bizə. Özü yaxınlaşmaq istəmir. Mənim sizə sualım var. Bax, bu qızınız artıq ikinci dəfədir. Gəlin, belə dayanın, yanında dayanın. İkinci dəfədir biz onu sizə tapırıq və təhvil veririk. Mən bilirəm, sizə kömək lazımdır ki, onu nəzarətdə saxlayasınız. Yox, aparacaq, həstəxanada da yatızdıracaq, bunu malcısın deyək. Maskanı aşağı indirin, zəhmət olmasın. Gözlərinə bax o körpənin də. Xəstəliyin gözdən oxunur. Biz boynumuza düşən, eləməyin, eləməyin. Biz boynumuza düşən öhdəliyi elədik. Bax, bax, Günay, görürsən, heç ana da düzgün yanaşmır ona. Ana da düzgün yanaşmır. Ana hiss olunur ki, onunla bacarmayıb və onu qorxudub artıq. Uşağın nə qorxızmağı var? Bizim evdə 6 uşaq böyüyüb. 5-i qızdır, bir oğlandır. Oğlan elə şəhərdə yaşayır, maşallah, balalar yekə. Qızlar da köçübdür, evdə 2 bacıdırlar. Evdə atalar da rəhmətə gedibdir, təzə rəhmətə. Təzə deyəndə 3 ildə rəhmətə gedibdir. Siz sanki onun bu münasibətini artıq öyrəşmişsiniz. Yox, biraz uşağın əsəblərində var, uşağın deyirəm, uşaq əsəblərində... Sənin qoltuğuna necə sığınıbdır? Mən qorxur, o qorxur, mən uşağımı hiss eləyirəm. Sən onun üçün yad adam ola ola, sənin qoltuğuna sığınıbdır. Bir saniyə, Sevinç xanım, bir saniyə gözlə, bir saniyə, bir saniyə. Sən qızını bütün el aləmə... Dəlidir, xəstədir, ruhi xəstədir. Bax, gözünə başına baxı, buna baxı. Və belə-belə dedikcə özündən daha da soyudursan onu. Elə münasibət olmaz axı. O yad adamın qoltuğuna gedib gedir, amma anasını əlinə görünətən istəyir. Elə bir düşməndilər. Bir sevgi göstər də qızına. Sevgisiz yerdən kim qaçar? Sevgi olan yerdən kim qaçar? Siz yalnız ona şirin dillə təsir eləyə bilərsiniz. Mən sənə iynə vuracağım, mən səni müalicə eləyəcəm. Belə sözlərlə bu xanımı ələ ala bilməyəcəksiniz axı. Ən doğma insan olursa olsun, o soyuq münasibət onu qaçırdacaq yenə.